Sumqayıtda çox mərtəbəli binadan yıxılan azyaşlı qız xəstəxanada həyatını itirib. Doğru Xəbər Azərbaycan Unikala istinadən xəbər verir ki, 12 yaşlı kiçik xanım Burcəliyeva müalicə olduğu klinikada vəfat edib. Xatırladaq ki, hadisə sentyabrın 28-də baş vermişdi. Belə ki, kiçik xanım Burcəliyeva ehtiyatsızlıq səbəbindən yaşadığı 9 mərtəbəli binanın 8-ci mərtəbəsindən yerə yıxılmışdı. Allah rəhmət eləsin.